then you're gonna dream it. Başqa nələr cəzam yoxdur? Onları siz mərhələlərində görəcəksiniz. Oturub görəcəksiniz. Nə olacaqsa mən sizə deyəcəm. Keçin o tərəfə keç. Qal vurmayım mən. Niyə girirsiniz? Məntəqəyə niyə girirsiniz? İki nəfər, siz tapışırmamısınız ki, içəriyə iki nəfər girə bilməz? Həyat yoldaşı. Yox, elə laf, qızı zada olsun, elə bir seçki məcəlləsində elə qanun var ki, iki nəfər girsin. Yox, iki nəfər girməyək ki. Mən videoya çəkmişəm, e? Hə, var, var. Bir dəqiqə göstərim, səskən göstərim sizə.